Türkiyənin ilk döyüş təyyarəsi bu il angardan çıxarılaraq dünyaya nümayiş etdiriləcək. Hürriyyət qəzetinin verdiyi xəbərə görə bunu Türkiyə Müdafiə Sənayesi İdarəsinin sədri İsmail Dəmir bildirib. İsmail Dəmir Hürjet təlim təyyarəsi və TB-3 silahlı pilotsuz uçuş aparatının da bu il ilk uçuşunun olacağını söyləyib. Türkiyə Müdafiə Sənayesi İdarəsinin sədri qeyd edib ki, pilotsuz döyüş təyyarəsi Qızıl Elmanın ilk uçuşu gözlənilənlən tez olub. Bu il isə Qızıl Elmanın manevr testləri və mərmilərin inteqrasiyası prosesi həyata keçiriləcək. Bu baxımdan bu il havaçılıq sahəsində bir çox rekordların şahidi olacaq, o cümlədən Kılıçsat və İmeci peykləri də kosmosa buraxılacaq. Bununla bərabər raket sistemlərimiz Sipər, Bozdoğan, Gökdoğan, Gökdəniz, Karaok, Şimşək və Akyanın kütləvi istehsalına başlanılacaq. Statın sonu.